Adet ənənəyə görə bugün tonqal qalayıb alovun üzərindən tullanmaqla insanlar daxilində olan bütün azar bezarları, köhnəliyi, qışın soyuqluğunu bu tonqalda yandırırlar. Od çərşənbəsində də digər çərşənbələrdə olduğu kimi qazanlar qaynamalı, ocağın üstü boş olmamalıdır. Bu çərşənbədə odun, tonqalın yaradılması həmin ilin isti, bərəkətli keçməsinə işarədir. Hələ qədim dövrlərdən insanlar odu qoruyub ona hörmət ediblər. Qalanan tonqal isə həmişə nəyəsə işarə olub. Bunu Kitab Dədə Qorxudda aydın görmək olar. Qalxıca dağın başına üç tonqal qalır. Bir tonqal qalayanda elimiz şənliyə toplaşır. İki tonqal qalayanda basqınlardan qorunmağa yığışır. Bu indi üç tonqal görəndə hamı cütlə xışla gəlsin, bilsinlər ki, işləməyir. Od çərşənbəsi ilə bağlı yaddaşlarda qalan bir çox nəğmə, etiqad, mərasim, mif və rəvayətlər bugünümüzə qədər gəlib çatıb. Onlar arasında oda, ağaca olan inamlar da xüsusilə diqqəti cəlb edir. Məsələn, ocağı şər vaxtı söndürməzlər, od çərşənbəsində ocağı boş qoymazlar və s. Oddan keçməklə təmizlənmək üsulu zərdüştlükdə xüsusi ayindir. Dünyanın hər yerinə səpələnən azərbaycanlılar od çərşənbəsini tonqal qalamaqla, üzərindən atılmaqla qeyd edirlər. Oddan atılarkən ağırlığım, uğurluğum odda yansın deyib, üç dəfə onun üzərindən tullanmaq lazımdır. Mən aşıq bu çağlara, bülbül qonub bağlara, Novruz yurda gəlibdir, tonqal çatıb dağlara. Bugün imkan dərəcəsində hər kəsin evində isti yeməklər bişirilməli, süfrə açılmalı, ponça bəzəməli, şamlar yandırılmalıdır. Şam istiliyi, odun, işığın qorunub saxlanılması sədaqətin rəmzidir. Ona görə də hər kəs od çərşənbəsini şad, şən və bolluq içində keçirsə daha yaxşı olar. Şəfiqə Fazil, Rövşan Badiyev, TTV. Bayramınız mübarək. Gəyyərə aşıq olur.